Mən bir də onun yanına qayıtmayacağam. Məsələ səndə deyil. Məsələ məndə də. Qızım! Gözəl! Gözəl, hər şey yaxşıdır. Özünə, al, qızım. Qızım! Niyə maşını döndərmədin? Biz hara gedirik? Birazdan görəcək sənə. Əgər bir də belə eləsən, mənim sən adlı qızım olmayacaq. Səndən imtina eləyəcəm. Atacan, sənə dedim axı, mənlə işin olmasın. Əl çək, neynəmək lazım olduğunu, necə yaşayacağımı özüm bilərəm. Düzünü de, sən doğrudan uşağı tələf elədin, hə? Həyatında nə baş verdisə, hamısı sənin səhvlərinə görə oldu. Buna görə ətrafdakıları günahlandırmaq lazım deyil. Sənəm!